Allahsın inşallah şu an inşallah kompres halda götürülməlidir və kompres halda təhlil olmalıdır. Çünki Şuşa və Laçın elə bir durumdaydılar ki, və onların hərbi cəhətdən yerləşməsi elə idi ki, Laçının işğalı Şuşanı tam mühasirə vəziyyətində sayılırdı. Çünki Şuşa Dağlıq Qarabağ istiqamətindən mühasirə vəziyyətində idi və yeganə giriş və çıxış Laçından idi. Digər tərəfdən Şuşanın Çıqutu isə Laçını tam qapanmamış mühasirə vəziyyətində sayılırdı. Ona görə də bunların həmişə işğalından danışırsam, mən göstərirəm ki, Laçın və Şuşa döyüş meydanında kürək-kürəyə sökənmiş cəngavara bənzəyirdilər. Və bunların birinin ləğvi, birinin məhv edilməsi, birinin aradan qaldırılması, digərinin arxadan zərbə almasına şərait yaradırdı və birinin olmaması digərinin müdafiəsinin, etibarlı müdafiəsinin təşkil etməyə imkan yaratmırdı. Yəni Laçınla Şuşanın o vaxtki durumu belə idi, çünki məsafə baxımından bunlar birinə çox yaxın ərazilərdir və Şuşanın işğalı Laçının işğalına yol açdı. Hadisələrin gelişində maraqlı nüanslar vardı. Təsəvvür edin ki, 30 aprel 1992-ci ildə əmr verilir. Mən bu əmri təqdim eləmişəm məhkəməyə, eyni zamanda həmin əmr məndə var. Əmr sizin qarşınızdadır. Gördüyünüz kimi həmin əmrdə göstərir ki, Laçın polku ləğv edilsin və 704 nömrəli briqadanın tərkibinə verilsin. Burada nə yazılır? 8-11-ci polkun adından bundan sonra danışmaq qadağan olursun. 1 may 1992-ci ildən 8-11 sayılı hərbi hissənin əvvəlki hərbi adından istifadə qadağan olunur. Və hərbi hissənin komandirinə, yəni mənə əmr olunur ki, bütün texnika, silah və hərbi əvadanlıq və inventarlar 704 nömrəli hərbi hissənin komandirinə təhvil verilsin. Əgər hərbi hissə tabi oturursa, onda mənim silahımı, sursatımı, hərbi avadanlığımı alıb başqa hissələrə verilmirlər və təbii ki, mənim hərbi hissəmin də adına mənim əmr vermək səlahiyyətlərimi ləğv eləmirlər və hərbi hissənin bütövlükdə ləğvi haqqında maddə olmur. Yəni bu, o vaxtlar belə bir məsələ baş vermiş ki, bu əmr veriləndə hərbi əmrin başında yazır ki, hərbi hissənin tabi etdirilməsi haqqında. Amma bu əmrin şapkasıdır. Əmrin mahiyyəsi gördüyünüz kimi gözünüzün qabağındadır, hərbi hissənin ləğv edilməsi. Və təsəvvür edin ki, ermənilərin Laçına və Şuşaya hücum edəcəyi haqqında kəşfiyyat materiallarının çox müsəlləh olduğu bir dövrdə və bu məlumatların aramsız şəkildə və ən müxtəlif mənbələrdən daxil olduğu bir məqamda həmin dövrlər üçün, hətta bəlkə indiki dövr üçün də Azərbaycanda döyüş zərbə qüvvəsi, yəni zərbə qüvvəsi çox yüksək səviyyədə olan özünün taktiki, fiziki, atıcılıq və bütün növlü hazırlıqları üzrə çox yüksək səviyyədə olan 4-3 ay döyüş təcrübəsi olan, eləcə də şəxsiyyətinin mənəvi psixoloji durumu çox yüksək olan bir hərbi hissə ləğv edilir. Laçında olan döyüşən insanların əlinə silah alıb, onları ambara yığıb, qapısını qıfıllayıb, Laçın işğalının cəmi cümlətini 120 insana tapşırmaq və Laçın əhalisinin, eləcə də Azərbaycan digər ərazilərinin əhalisinin təhlükətində qoymağın məntiqi hələ indi də mənim üçün anlaşılan deyil. Əslində mənim üçün anlaşılandır, cəmiyyət üçün biz bunu anlatmanı ilə cəhd edəcək də, nədənsə müəyyən müqamət göstərən qüvvələrin səyin əsasında biz həqiqəti ortaya qoya bilmədik. Təbii ki, Laçını saxlamaq olardı. Ən əsas mən bunu qeyd edirəm ki, əgər Laçın və Şuşa, Laçın və Şuşada olan qüvvələrə etibar olunsaydı, bu əsas yəni yerli əhəmiyyətli, lokal baxımdan mən deyirəm, yəni bu məhəlli əhəmiyyəti baxımdan mən bunu demək istəyirəm ki, o qüvvələrə etibar olunsaydı, Laçın və Şuşa o ərazi işğal olmazdı. İkinci, Laçının işğal səbəbləri, o cümlənin Şuşanın işğal səbəbləri təkcə bu deyil. Yəni siyasi aspektdən biz bunu təhlil etsək görək ki, həmin vaxtlarda respublika xaos idi. Ölkə rəhbərliyi demək olar ki, ərazilərinin işğalı məsələsindən o qədər ciddi məşğul olmurdu. Yəni məşğul olmağın eyni zamanda subyektiv səbəbləri, yəni ki, obyektiv səbəbləri də vardı. Yəni xaos, özbaşınalıq, siyasi qalmaqallar bunlar var idi. Və sanki Laçın, Qubadlı, Kəlbəcər, o cümlənin digər səhərlərində Şuşa bir rayon, bir respublikanın təkbətə döyüşürdü. Bu çox fəlakətli bir şeydir. Yəni Laçın öz dərdindən baş-başa idi və demək olar ki, o cümlədən Azərbaycanın digər döyüşən bölgələri təkbətək bir rayon olaraq bütün bir respublikayla döyüşürdülər. Və bu bizim qüvvələrin nisbətində böyük fərq yaradırdı. Bir mənalı bəlli məsələdir. BMT-yə daxil olan ərazisinə daxil olan Azərbaycan və Ermənistan. Hamının gözü qabağında işğal xəttləri var. BMT-nin qərarları var, amma beynəlxalq aləm. Ona görə mən hesab edirəm ki, bizim bu gün əsas məqsədimiz beynəlxalq aləmdə Azərbaycanın münasibətləri ciddi şəkildə təpki göstərərək gəlmək lazımdır. Cəmiyyətin uduşu üçün bir mənalı milli birlik lazımdır. Mən bunu siyasi aspektdən demirəm. Mən siyasətdə deyirəm bu gün. Mən bir millətçi insan olaraq, Azərbaycanda olan millətçi kəsimin bir nümayəndəsi olaraq və bir millətçi insan olaraq hesab edirəm ki, bütün uduşlar milli birlikdədir. Siyasi qalmaqallarda çəkilməkdədir. Millətə, vətənə, iqtidarın müxatəti, vicdanı xidmətdədir. Dömək gəlsə o aşağıdan, qayğıdan, saydan düşübdür, o da buradan gələcək. 2 saatdan sonra, baxacaq nə vaxt imkanım olacaq. Gəlsəm, görsəm ki, bunlar bu aşağıda oturuyor. Səni güllələyəcəm. Bunlar bu dəqiqə gəliblər.
Yerine yeter. Aşağılar. O perevala bakın. Bak pereval, pereval. Ben Mayor Rızaevam. Komandör Zvodam. Afiser Batalyonu. Zvodam Bey bana gelirsin. Neydimiz var? Zidren dövüşe düşmüştü burada. Bu dövüşte... Senefer. Bir şahidi aparar. Mayor. Bir şahidini senefer aparar. Üç nefer, üç nefer şahidimiz var kardeş. Hele aktarı kopurlar. Hele aktarı kopurlar. Karaca edirsiniz be. Maşınla aktarırsınız. Maşınla aktarmıyor. Biz burada düşmüş içiye. Bilenden biz burada... Zvodunuz gelir. Gelir bırak biz de birleşeceğiz. Maşınla aktarmıyor. Bir nefer gelsin kalanınız yeri. Sakin ol. Burada olmadım. Sakin ol. Bağlar kadar. Sakin ol. Oturumları orada saklamıyor. Gel eşe sakin. Emel. Geçler başım. Orada. İşğal nəticəsində 63.341 Azərbaycanlı öz ev eşiğindən didər gün düşüb, 261 nəfər şəhid olub, 65 nəfər girov götürülüb, 103 nəfər isə əlil olub. Rayon üzrə 1 yaşdan 16 yaşa dək olan 24.374 uşaqdan 18 nəfəri şəhid, 225 nəfər isə əlil olub. 33 uşaq hər iki valideynlərini itirib.